Father, Allah. Amen. Rabbi shrah li sadri wa yassir li amri wa hlul 'uqdatan min lisani yafqahu qawli bi rahmatika ya arhamar rahimin. İbadet, itaatin kabulü için peygamber ve tebeytine salavat. Allahumma salli ala Muhammed. Günahların bağışlanması için bir daha salavat. Allahumma salli ala Muhammed. Bismillahirrahmanirrahim. ونادى أصحاب النار أصحاب الجنة أن أفيضوا علينا من الماء أو مما رزقكم الله قالوا إن الله حرمهما على الكافرين الذين اتخذوا دينهم لهوا ولعبا وغرتهم الحياة الدنيا فاليوم ننساهم كما نسوا لقاء يومهم هذا وما كانوا بآياتنا يجحدون. Sadaqallahu aliyyul azim. Allah Teala Kur'an-ı Kerim'de ad ve sifətləri haqqında kifayət qədər məlumatlar verir və Allahın bəzi adları və bəzi sifətləri mütəşabih isminə daxildir. Mütəşabih dedikdə nə nəzərdə tutulur? Quran ayələri, Quran kəlmələri bölünür iki hissəyə. Bunun bütün Quran 114 surəmiz müəyyən hissələri möhkəm deyilir, müəyyən hissələrinə isə mütəşabih deyilir. Möhkəm ayələr o ayələrdir ki, möhkəm mütəşabihin müxtəlif izah və təfsirləri var, tərifləri var. Onunla vaxt almayaq. Qısası, möhkəm ayələr o ayələrdir ki, həmən ayələri müxtəlif cür yozmaq mümkün deyil. Mütəşabih ayələrsə o ayələrdir ki, o ayələri müxtəlif cür tam əks mənalarda mümkündür ki, onu neynəyəsən, yozasan və təfsir edəsən. Və Quran-ı Kərimdə də ən çətin məsələlərdən biri mütəşabih və möhkəmi seçmək. Həmən bu mütəşabih və möhkəmi seçmək elmi verilib Peyğəmbərimiz Muhammədə. Və Peyğəmbərimizin təlimi ilə Əhl-i Beyt əleyhissalama öyrədir. Yəni, Peyğəmbər və ailəsindən səvayı Quran-ı Kərimin hansı ayəsi möhkəmdir, hansı ayəsi mütəşabihdir, onu təyin eləmək kiməsə müvəffəqiyyət verilməyib. İndi hal-hazırda nə Şiyə məzhəbində, nə Sünni məzhəbində belə bir kitab yoxdur ki, Quranın möhkəm və mütəşabih ayələri seçib, fərz eləsin, ayırsın ki, bu ayələr, bu surələrdə möhkəm ayələrdir, bu ayələr, bu surələrdə mütəşabih ayələrdir. Belə bir kitab yoxdur hal-hazırda və ola da bilməz, çünki bu elm yalnız Əhl-i Beytdədir və bu elmi də Əhl-i Beyt kiməsə öyrətməyib. İstər onlara yaxın olsun insan, istər onlardan uzaq olsun, istər onları sevər olsun, istər sevməz olsun. Kiməsə möhkəm, mütəşabih təlimi olunmuyor. Bəli, müəyyən ayələrin möhkəm, müəyyən ayələrin mütəşabih olduğunu deyiblər. Amma bu demək deyil ki, Quranın 114 surəsini əvvəldən axıra qədər bu ayə möhkəmdir, bu ayə mütəşabihdir, bu möhkəmdir, bu mütəşabihdir. Belə bir kitab və yaxud hər hansı bir hədisin mətnində bütün Quran bu cürlə bir süzgəcdən keçirilsin, elə bir şeyimiz yoxdur. İndi müsəlmanlar arasında olan bu narahatçılıqlar və ixtilaflar da həmən bu möhkəm və mütəşabih ayələrin üstündə qurulur. Hər tayfa ayəni bir cür öz xeyrinə neynir, yozmağa çalışır.
Əgər məsələn hamı əhl-i beyti qəbul eləsəydi, bəli, orada bu ixtilaflara son qoymaq mümkün idi. Amma təəssüflər olunsun ki, əhl-i beyti bir qisim qəbul edib, bir qisim isə qəbul etmir və ayələrin də möhkəm mütəşabihliyində ixtilaf belə davam edir ta zəmanə imamı zuhur edənə qədər. Salavat səhəl. Allahümme səlli əla Muhammed. Ayənin məzmununu çatdırır. Deməli, Ə'raf surəsi 50 və 51-ci ayə. وَنَادَ أَصْحَابُ النَّارِ أَصْحَابَ الْجَنَّةِ Cəhənnəm əhli, cənnət əhlini səsləyirlər. Bir burada haşiyə çıxım. Bəzi dualarda və yaxud Quran ayələrində naca, nada, münacat və yaxud münadat. Nida və yaxud münadat uzaqda olan üçündür. Amma münacatsa yaxında olan üçündür. Çünki hədislərdə var ki, Ya Allah, səni nidadan çağırım, yəni münadatla çağırım, ya münacatla çağırım. Yəni uzaq deyilsən ki, münadat deyil. Məsafə ilə, coğrafi məsafə ilə yaxın deyilsən ki, münacat deyil. Yəni belə bir hədislərdə kəlmələr gəlir. Deməli, münadat dil kimi, ərəb dilində uzaq çındır, münacatsa yaxın çındır. Xülasə. Deməli, nada əshabun nar. Burada münadat kəlməsi gəlir, münacat yox. Münacat olsaydı yaxın olardı, münadatsa uzaqdır. Deməli, cəhənnəmlə cənnətin yeri bir-birindən nədir? Uzaqdır. Bunu biz haradan başa düşdük? Münadat kəlməsindən. Əgər münacat gəlsəydi belə məsələ, və naca əshabun nari əshabəl cənnə, onda hökum çıxaracaqdır ki, cənnətlə cəhənnəmin məsafəsi bir-birinə nədir? Yaxındır. Amma münadat kəlməsi olduğuna görə dildə nida uzaq çıxır. Yəni ona səs çıxarasan, çığırasan, bağırasan ki, uzaqdakı səni neynəsin? Eşitsin. Xülasətül kəlam fil məqam, bu bir işarə idi. Cəhənnəm əhli cənnət əhlini səsləyəcək. Ən əfidu əleynə min əlma iki şey istəyəcəklər. Ma, su deməkdir. İçdiyimiz sudan, o cənnətdə olan sulardan bizə neyini verir. Əv mimmə rəzəqəkumullah və Allahın orada sizə verdiyi ruzilərdən bizə neyini verir. Belə deyə də cənnət əhli məsələn, yediyi hər hansı bir Allah ruzusunu cəhənnəm əhli tərəfə neynəsin? Atsın. Belə bir istəklər olacaq. Qalu, cənnət əhli deyəcək. İnnəllaha xərrəməhuma ələl kafirin. Cənnət əhli paxıl deyil. Cənnət əhli həris deyil. Cənnət əhli səxavətlidir. Cənnət əhli kimdənsə, möhtacdan neysə əsirgiyən deyil. Deyir, biz sizə su verə bilmədik, Allahın suyunu sizə verə bilmədik, Allahın ruzusunu da sizə verə bilmədik. Axı, siz cənnət əhlisiniz, niyə bizə verməyəsiniz? Deyir, yox, mövzu bizdə deyil, mövzu Allahlıqdır. Allah bu şeyləri sizə neyib, haram edib. Sizin içəcəyiniz və yiyəcəyiniz hələ hardadır? Cəhənnəmin özündədir. Həmim, qəssab və buna bənzər maye və itkilər. Xülasə. Əlləzinə ittəxədü dinəhum. Deməli, sudan və Allahın ruzusundan məhrum olan şəxslər kimlərdir? O şəxslər ki, dinləri var, dinsizin vəziyyəti tam başqa. Ondan işimiz yoxdur. Mövzu dinlidən gedir. Dinim var. İstər Yahudi olsun, istər Xristiyan olsun, istər Müsəlman olsun. Bu, belə deyə də, təəssüf eləməli, narahat olmalı məqam buradır ki, dini var, dinlə cəhənnəmə gedir. Dinsiz cəhənnəmə gedir, hə, bildiyi ki, bunun dini yoxdur.
Ama dini var. Cehenneme gelir, narahatçılık burada. Kimler? İttehadu dinehum lehvan ve le'be. Demeli dinini bihude ve oyun eğlence karar verip özü için. Şimdi bu herede bir cür olabilir. Bihude, oyun, eğlenceden ibaret olan din. Şəxs için oruc, belə deyək, ya bihude bir şeydir, ya eğlencedir, hamı eləyir, mən de eləyirəm, ya bir oyundur, şimdi hərə bir cür vəsb eləyəcək. Din olduğuna iman getirmir. Oyun, eğlencə kimi, kim dinini özü için qərar verərsə, ve gerretumul hayatı dünya ve dünya hayatının toruna, telesine düşüp aldansa hemen o insanları ne gözlüyor? Felyomen ensahum. Kıyamet günü Allah Teala buyurur ki biz onları neyneceği unutacak. Kur'an ayesi böyle. Allah Teala unutmağı özüne neyneyir? Nisbet verir. Şimdi mesele de buradadır. Nensahum. Allah deyir, mən unudacağım onları. İndi sual verirəm. Ey meçid əhli, ey iman əhli, ey namaz əhli. Allah unudur mu? Yani Allah'a unutmaq nisbət vermək olar mı? Allah özü özünə nisbət verirsə, bizim nə ixtiyarımız var ki, onu Allah'dan neyinəyə uzaq eləyək? 15 ilin söhbətin bir dəfə demişəm, təkrar olsun yenə deyim. Şimal zonasından bir zəng gəldi mənə. Blankəs siz bəli. Siz belə demişsiniz, internetdə elə demişsiniz. Dedim bəli, bunu buna görə demişəm, bunu buna görə demişəm. İzahım verdim, müəyyən hissəyinlə barışdı, müəyyən hissəyinlə barışmadı. Sonra mən buna sual verdim ki, axı sizin əqidiniz, fikriniz, imanınız batil da hamısı. Niyə? Deyirəm ki, Allah Quranda buyurur ki, biz onları unudacaq. Necə ki, onlar bizi unudublar. Allah unudar mı? Qayıtdı dedi ki, əgər Allah Quranda deyibsə ki, mən unuduram, mən iman gətirirəm ki, Allah unudur. Deyirəm, yaxşı, Allah sənə cənnət vəd verir. Qiyamət günü unutsa ki, sənə cənnət vəd verir. Allaha necə yani yanaşacaqsan bu durumla, bu ədalətsizliklə necə deyib barışacağım, gedəcəm cəhənnəmə. Unudursam mən Allahın unutmaq sifətini qəbul edirəm. Yəni belə insanlar var Azərbaycanda, deyir Quranın zahirində nə varsa mən elə ona məhkum edirəm özümü. Allah deyirsə ki unuttun, unuttun. Kafirə cəhənnəm vədə vermişdi. Qiyamət günü unudub cənnətə aparacaq, mömini də tam əksinə. Cənnət vəd vermişdi, ona əmr edir mələkələsi, ona aparmaqdır cəhənnəmə. İtiraz edirsən ki, axı sən demişdin ki, möminlərə, qulanlara belə verəcəm, unutmuşam mənim xəbərim, indi yadımda deyil. Belə Allah olarmı? Deyir, əgər deyibsə Quranda, həmən dediyi yerdə Ə'raf surəsi 51-ci ayədir. Bugün biz onları unutacaq. Yəni Allahın unutduğu gün qiyamət günüdür. İndi yenə təkrar edirəm sualı. Allah unudurmu? Allah unuda bilərmi? Yenə qayıdır mövzuhara möhkəm və mütəşabih mövzusuna. Möhkəm, mütəşabih. Bu ayə mütəşabih ayələrdəndir. Yəni onu sağa da yaza bilərsən, sola da yaza bilərsən. Qardaş, ərəb dilində nəsiyə nədir? Unutdu. Tamam. Allah deyir ki, unutdum. Biri elə deyil də, Quran düzdə ərəb dilində nazil olub. Amma Peyğəmbərə nazil olub. Təkrar edirəm, Quran ərəb dilində nazil olub. Amma Peyğəmbərə nazil olub. Yəni, bu o demək deyil ki, ərəb dilində nə varsa, o da o cürünə qalmalıdır. Peyğəmbər izahı ilə. Peyğəmbər izahı ilə gəlirik başqa bir ayəyə. Salavat zikri deyir. Allahumma salli ala Məryəm
Meryem suresi 63-64. İndi görək Allah bunu duruyor. Tilkel cennetu elleti nurisu min ibadina men kana taqiyya. Deməli kim Allah'tan qorxubsa hemen o şəxslər cennet varisləri olacaklar. Cennet ehli olacaklar. Yani təqva ehli, Allah'tan qorxan, halal harama riayət edən şəxslər Allah Teala buyurur ki biz ona ne vereceğiz? Cennet. Ve ma natenzelu illa bi emri rabbike. Melaike veya hud melakeler yalnız Allah'ın emriyle neyirler? Hareket ediyorlar. Ayet böyledir. Meleğin nazil olması necedir? Bi emri rabbike. Senin Rabbinin emrindendir. Melek keyfiyle, isteğiyle nazil olup kalkası değil. Tez de gelse Allah'ın emriyle gelip, gec de gelse Allah'ın emriyle. Melakeler Peygamberimize dedi. وَمَا نَتَنَزَّلُ إِلَّا بِأَمْرِ رَبِّكَ لَهُ مَا بَيْنَ اَيْد۪ينَ وَمَا خَلْفَنَا وَمَا بَيْنَ ذَالِكَ. Demeli, gelecekte ne olacaksa, geçmişte ne baş veripse ve bu iki durumun ortasında ne baş verirse lehu, hansı kime məxsusdur? Allah'a məxsusdur. وَمَا كَانَ رَبُّكَ نَسِيَّا. Senin Rabbin unutkan değil. Melakeler Peygamberimize deyir ki Allah unutkan değil. Ve bu ayede demeli Meryem suresi 64'te buyurulur ki مَا كَانَ رَبُّكَ نَسِيَّا. Rabbin unutkan değil. Ə'raf 51'de biz bu günleri onları unutacağız. Unutkan değil, unutacağız. Kur'an'da ziddiyetli ayeler var mı? Allah Kur'an'da buyurur ki, eğer bu Kur'an başkası tarafından nazil olsaydı, orada açık aşkarına görerdiz, ihtilaf görerdiz. İhtilaftı bu ya yok. Ərəb dilinə qalsa ihtilafdı ama din dilinə qalanda ihtilaf değil. Hemen bu ihtilafı, hemen bu narahatçılığı İmam Rıza Aleyhisselam izah edir. Salavat zikredin deyir. Allah. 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 Demeli, Abdülaziz ibn Muslim İmam Rıza Aleyhisselam'dan soruşur. Sa'altu Rıza Aleyhisselam en qavlillah azza ve cel nesavullah fe nesiyahum. Onlar Allah'ı unuttular, Allah da onları unuttu. İmam buyurdu. İnnallaha ta'ala la yensa. Allah unutmur. Eyni Meryem suresindeki kimi. Ma kana rabbuke nesiyya. Senin Rabbin unutkan değil. Allah unutabilmez. Ve la yesfu. Allah Teala sen hataya da yol vermiyor. İnnemâ yensâ ve yesfûr mehlûkul muhdes. Demeli sehve, hataya, unutkanlığa, mehkum, me'ruz kimdir? Mehlûk. Mehlûk, muhdes. Muhdes nedir? Bu kelam ilminin terminlerinden biridir. Muhdes ve onun mügabilinde var kadim. Muhdes yani sonradan yaranmış. Yani evveli de var, ortası da var, ahırı da var. Buna diyorlar muhdes. Var yok idi, oldu, yok olacak, sonra yine Allah'ın emriyle olacak veya hiç olmayacak. Hemen bu merhaleleri geçen vücuda diyelim muhdes. Ama kadimle ne evveli var, ne ortası var, ne de ahır. Allah'ın sifətlərinə, Allah'ın şəninə layiq olan əsmadan biridir. İmam buyurur ki, unutmaqdır, xəta eləməkdir, səhv eləməkdir. Bu kimə məxsusdur? Məxluq, muhdəs. Sonradan əvvəli olub, sonu olan məxluğa yaraşan bir sifətdir. Ələ təsməhu əzzə və cəllə yəbul.
Eşitməmisən mi ki, Allah Teala Quran-ı Kerim'de, Meryem Suresinde bayağı okuduğumuz ayenin iman o lazım olan hissesini şahit kimi getirir. وَمَا كَانَ رَبُّكَ نَسِيَّ Sənin Rəbbin unutkan deyil. Deməli, İmam Rıza Aleyhisselam ne edir? Quranı Quranla ne edir? Təfsir edir. Bir ayədə, məsələn, Ərafda kəlmə zahiri bilər ki, Allah unudur. Məryəm surəsində Allah unutmur. İmam deyir ki, həmən oradakı ayə Məryəm surəsində olan ayə ilə nə olacaq? Təfsir olunacaq. Məsələn, yədullahi fəvqəydihim. Allahın əli onların əlinin üzərində. Bu Quran ayəsi. Allahın əli mi var? Və yaxud əgər Allahın əli varsa, deməli balacadır. Nə qədər balacadır? Çünki onların əlini əhatə eləyir. Bütün o məntəqəni əhatə eləmir. Yəni Allahın əli, belə deyək, bir dəstə mümin ki, əli əlin üstünə qoymuşdular. Allah da əlin qoyub nədir onların əlinin üstünə. Bu cür nə mi təfsir əqidə eləyir? Xeyr, bu bizim əqidəmiz deyil. Allahın əli dedikdə qüdrət. Bəs niyə belə deyir? Çünki ayə var. Leysə kəmisli şey. Allahın mislində bir şey yoxdur. Mislində bir şey yoxdursa ona əl tapıb nəsə nisbət vermək olmaz. Və yaxud Allahı əhatə etmək olmaz ayəsi. Allah da hər şeyi əhatə eləyən. Yəni Allahın əli dedikdə onların əlinin üstündə yox. Bütün məxluqatın üstündədir. Bizim əqidəmizdə Allahın əli yoxdur. Allahın əli, yəni onun qüdrəti. Əl, əyaq, göz, diş, qulaq, saç filan bunlar bizim əqidimizi təmsil edir. İmamımız buyurur. Deməli, ayəni ayə ilə təfsir edir ki, həmən bu Əbdüləziz çaşmasın. Əqidəsində xətayə, səhvə, nöqsana yol verməsin. Bir, həmən bu ayəni Məryəm surəsi ilə calaşdır. Bəs yenə də həll olmadı imam bu ayədə ki, Allah Teala buyurur ki, biz unudacağıq. O unutmağın mənası nədir? Baxı, deyirsən, Allah unudan deyil. Burada deyil, axı, unutdu. İmam ona da izah edir. Buyurur ki, həmən o ayədə və onun kimi ayələrdə Allah unutmağı özünə nisbət verirsə, mənası belədir. Nətrukuhum. Tərk eləmək. Yəni, Allahın rəhməti həmən o insanlara nə edəcək? Yetişməyəcək. Deməli, unutmağın ərəb dilindəki Quranda gəlib, mənası unutmaq deyil, tərk eləmək. İndi imamın təfsiri ilə Quranı təfsir edir. Bir daha qayıdıram, Suriyə. Salavat zikredir. O insanlar ki, dinlərini oyun, oyuncaq, əyləncə qərar veriblər və dünyanın bərbəzəyinə aldanırlar. Bu günləri biz onları unudacağıq. Necə ki, bizimlə görüşüb onlar unutmuşdular. İndi imamın təfsiri ilə təfsir edirəm. Bu günləri biz onları nə edəcəyik? Tərk edəcəyik. Yəni, Allah unutmur ki, orada bir dəstə adam var, Allahın yadından çıxır. Ki, orada adamlar var ya, elə yox. Nətrukuhum, biz onları tərk eləyəcəyik. Tərk eləyəcəyik nə əzab, nə filan, yox. Tərkin mənası budur ki, Allahın rəhməti onlara yetişməyəcək. Elədikləri günaha görə şəxslər nə olacaq? Cəzalarını çəkəcək. İndi Allahı unutmağın insanın dünya və ahirətinə zərəri. Başqa bir ayədə var ki, istəhvədə aleyhimiş şeytan fəənsahum zikrallah. Şeytan öz nüfuzu altına alır Allahın bəndəsini və Allahın zikrini ona unutturur. Namazı vaxtında qılmamaq, namazı heç qılmamaq, Allahı, ahirəti yaddan çıxarmaq
Hamısı nədir? Qayıdır şeytanın nüfuzu altına keçməyə. Kim gördü ki, Allahın zikrində axsıyır, bilsin ki, şeytanın nüfuzu altına düşüb. Tövbə eləsin, istiğfar eləsin və xeyr əməllər görsün ki, yenidən Allahın zikrinə qayıtsın. Deməli, Həşr surəsinin 19-cu ayəsində. Bismillahirrahmanirrahim. وَلَا تَكُونُ كَلَّذ۪ينَ نَسَوُ اللّٰهِ Allah Teala öz bəndələrinə nəsihət edir. لَا تَكُونُ كَلَّذ۪ينَ نَسَوُ اللّٰهِ Allah'ı unudanlara bənzəmir. Onlar kimi olmuyor. Allah'ı nə zaman unudurum? Şeytanın nüfuzu altına keçer. Allah'ı zikrini unutsak bizi ne gözləyir? Fəənsahumullah enfusəhum. Deməli, Ərafda nə oxudu? Allah onları unudacaq. Yəni Allah onları nə edəcək? Tərk edəcək. Bu ayədə isə tam başqa bir fərqli yanaşma var. Allah onlara özlərini də unutduracaq. Yəni, şəxs özü-özün neynir, unudur, mən varam, ya yox. Həmən o şeyi insana unudacaq. Mən varam, ya yox, iki şeydəndir. Salih əməllər və tövbə. O adam ki, onun salih əməlləri yoxdur. O adam ki, onun tövbəsi yoxdur, bu adam yoxdur. Təkrar edin. O adam ki, onun salih əməlləri yoxdur. Və tövbəsi yoxdur, həmən adam yoxdur, vardır ya yoxdur, bu yaşayış deyil ki, bu vücud deyil, Allah bunun üçün insanı neynəməyib, yaratmayıb. Deməli, insanın özünü unutdurmaq özünə nədir? Allah şərait yaratmır ki, bu adam salih əməl sahibi olsun. Allah şərait yaradmır ki, bu insan tövbəyə nə olsun? Müvəffəq olsun. Həmən bu insan Allahın bu əzabına məhkumdur. Ənsahumullah ənfusəhum. Allah Teala onlara özlərini unutdurdular. Niyə? Çünki onlar Allahı neynəmişdilər? Unutmuşdur. Allaha and verirəm, İzzət Cəlalına fatih. Bizləri öz zikrimizə salmasın. Amin. Şeytanın şərrindən, vəsvəsəsindən hifz zamanda saxlasın. Amin. Salih əməlləri, tövbəni bizlərə qismət eləsin. Amin. Allah'a verəm İzzət Cəlalına xatir, əskərlərimizi salim, qanim ailələrinə qovuşdursun. Amin. Allah Teala xəstələrə şəfa versin. Amin. Müşkülü olan əzizlərimiz var, müsəlman qardaş bacılar var. Allah Teala hövr-ü qüvvəsi ilə onların müşkülünü həll eləsin. Amin. Allah Teala zəmanə imamının zuhurunu təcil eləsin. Amin. Duaların qəbul müstəcad olması üçün Peyğəmbər rəhli beytinə salavat.